Bismillahirrahmanirrahim. Alhamdulillahillahi vahdahu was-salatu was-salamu ala man la nabiya ba'dahumma ba'at. E, demək, bu gün götürəcəyimiz mövzu namazla bağlıdır. Namazın bəzi əhkamları ilə, yəni bu da, yəni Bakr Abu Zayd rahimahullahın, yəni kitabındandır. Ləcədi fil-fi salə. Yəni namazda yenilik yoxdur adlı kitabdır və burada bəzi məsellərə toxunur. Əh, namazla, namazın əhkamları ilə bağlı onlardan birini bu gün götürmək istəyirik. O həmin o məsələ, yəni bu kitabda birinci məsələ kimi gəlir. Deyir ki, "İhtəsu hayyeti fil məsaffə liṣ-ṣalāh." Yəni namazın səf düzülməsində, yəni namaza səf düzülməsində yeni bir forma, yeni bir formanın gətirilməsi. Nədir bu forma gələcək qabaqda? Birinci, yəni müəllif burada gətirir ki, "Fitəsu hayeti ṣaff salāsatun -sə sunan." Sunan deməyə, yəni səf düzülməyində, namazdakı səfin düzülməyində cemaat namazına söhbət gedir. 3 dənə sunnə var. 3 növ sunnə var. Onlardan birincisi istiqamətu saf və iqamətu və tədiluhu. Birincisi deyir, yəni səfin deyir, yəni düz olması, onun tarazlanması, onun bərabər tutulmasıdır. Yəni safın düz olması, onun tarazlanması və onun bərabər tutulmasıdır. Lə yataqaddu yəni, yata sadra ehad wala shay şey minhu alamma huwa bi janbihi. Yəni bir kəsin yanındakından hansısa bir bədən üzvünün önə və ya qabağa və ya arxaya çəkilməməsidir. Yəni yanında duranla eyni bərabərdə durmalıdır. Yəni bir çiyini qabaqda, obrusunun boynu arxada, yəni bu formada olmamalıdır. Bu bir tərəfi feleyakun fihi iwaj. Nə də ki səf Yəni dalğalı getməməli. Yəni səf düz olmalıdır və düz olmaqla yanaşı, düz olmaqla yanaşı tarazlı olmalıdır. Tarazlı nədir? Yəni bir kəs qabaqda, bir kəs arxada durmamalıdır. Aydındır? Yəni ümumi mənası budur. Və deyir ki, burada da deyir həmin bu formada min əlfəzi təsfiye et lisaf Pəyğəmbər sallallahu əleyhi və səlləm, yəni bəzi ləfzlərdən istifadə edib, yəni səfi düzməkdə. Onlardan biri stəu ləfzidir i'tadilu lafsdī və aqimus saff. Yəni stəv, i'tadilu, aqimus saff. Stəv yəni bərabər durun, i'tadilu yəni səfləri düzün, bu yoxdur əksinə, aqimus saff səfi tərəzdiyin mənasına gəlir. Yəni bu mənalar yaxın mənalı sözlərdir. Utud vətu istiqamə səf bil əmri bil muhazat beynəl ə'nak vəl manakib və rukab vəl ak'ub. Və bunun dey tərəzdanması Nə formada olur? Bunun tarazdanması, yəni boyunların bərabər tutulması, çiyinlərin bərabər tutulması, yəni paralel, bərabər deyəndə paralel tutulması, yəni bir qabağı bir arxaya getməməsi və həmçinin dizlərin və topuqların paralel tutulmasıdır. Bu dörd şeyin: boyun, çiyin, dizlər və topuqlar. Yəni bunlar yanındakı ilə paralel tutulmalıdır. Yəni biri qabağı, biri arxaya getməməlidir. Aydındır da bu, hə? Vazahirun min hadihi sallallahu alayhi ve sellem tenavub hazil alfaz. Və bu sadaladığımız 3 ləfzi, isteu, iata dilu, bir də ki aqimus saf. Peygəmbər sallallahu alayhi ve sellemin sünnəsindən görünür ki, peygəmbər sallallahu bunu növbə növbəyə salardı. Hərdən isteu deyərdi, hərdən iata dilu deyərdi, hərdən də aqimus saf. Yəni bu sözləri işlədərdi. Yəni hamısının mənası yaxın mənalıdır. Səfləri tərəzləşdirmək barəsindədir. 2-ci sünnə Səfin düzülüşündə nədir? Səddül xaləl. Yəni səftdə boşluqların doldurulması. Səftdə boşluqların doldurulması bir heş läyəkun fi furac. Yəni səftdə boşluqların doldurulması nə anlamına gəlir? Səftdə yəni hansısa bir aralar qalmasın, yəni onlar dolsun, aydın də yəni bu. Bunun da ləfzləri var. Fahımsalsam deyir ki, suddul xalal və wələtə, la və la tziru furujat li şeytan. Deyir boşluqları doldurun bir ləfsdə. Başqa ləfsdə deyir ki, şeytanlar üçün deyir şeytan üçün boş yer qoymayın. Aydındır bu? Vaadətə hazıqı sonra bir bir tarasit, tarassu. Fahımsınız bunun deyir qaydalaşdırılması bu sonunun. Yəni onun deyir tənzimlənməsi ilədir və onun da ləfzindədir tarassu. Tarassu nədir? Taraz su. Taraz su nədir? tənzimləyin səhfləri, yəni boşluqları doldurun. 3-cü sunda nədir? Waslu safil əvvali fel əvvali və itmamuhu. Bir səfi digər səfə tikmək, bağlamaq. Yəni boşluqlar doldurulandan sonra səhflər 1-ci, 2-ci, 3-cü, yəni bir-birinin ardınca gəlməsi, onun tamamlanması. Bunun da ləfzi nədir? Atim musaffal əvvali fel əvval. Yəni səhfləri ardıcıl doldurun. Səhfləri ardıcıl bir-birinə birləşdirin, tikin. Aydındır? Ona görə də ki, men vasalə safən vasaləhullah və men qata əsəfən qata əhullah. Kim bir səfbi birləşdirərsə, Allah deyir onun birləşdirsin, yəni qəlbləri birləşdirsin. Və kim deyir qırarsa, Allah deyir onu qırsın. Aydındır? Və beyne zəlikə sunən və beyne zəlikə sunən və hi minə sunənə məhçura. Və sonra da, yəni əlavə burada sunnalar var. Bəzi sunnalar tərk olunmuş sunnalardır. Onlardan biri Peyğəmbər sallallahu əleyhi və səlləmin səflər üçün etdiyi duadır. Birinci səf üçün istighfar diləməsi, başlanma diləməsi, dua etməsi 3 dəfə. İkinci səf, ondan sonra gələn səflər üçün isə 2 dəfə dua etməsi, istighfar diləməsidir. O etyanul imam ilə nahiyətə səf li təsfi. Həmçinin tərk olunmuş sunnalardandır ki, imam gəlir səfin qırağından başlayır səfləri tərəzdəməyə, düzməyə Və həminin arxaya da adamlar göndərir arxa səfrlərə ki, orada da bu səfrlər tarazdansın. İlə geyr-izalik min al-hadi nubu'u fi sabil tahqiq hadis sunan salase li's-saf. Və bu kimi digər yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olan sunnallar, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm tutduğu yol bu məsələdə yəni səfrlərin tarazdanmasında İstiqamətuhu və sədd-i xaləlihi və itmāmul-əwwal fil-əwwal. Demək, bu 3 dənə sünnə götürdüyümüz. Birinci nədir? Səfin düzülüşü, səfin düz olması, taraz olması. İkinci məsələ onun boşluqlarının doldurulması, üçüncü məsələ səfi tamamlamaq, yəni bir-birinə qoşmaq, bağlamaq. Və kullu hāziyatu lə'alə li təsviyəti səflərin min şan azim fi iqaməti səlah bütün bu şeylər hamsı onu bildirir ki nə dərəcədə yəni şəyni var bunun yəni səfin düzülüşünün nə, nə dərəcədə böyük şəyni var namazın yerinə yetirilməsində onun gözəlliyində və onun tamamlamasında və kəmilliyində وفي ذلك من الفضل والاجر واتلاف القلوب واجتماعها ما شهدت به النصوص فنجي كناستarda dey bildirilir bize burada deyir olan dir fəzilətdir burada olan dir savabdır burada deyir qəlblərin birləşməsi cəmaatın cəm olunması bu kimi şeylər yəni bu kimi yəni məsələlər toplanıb Waqt temeyezet hazil umma almarhuma wa khussat bi an sufufha li salat ka sufuf al malaika wal hamdulillahi rabbil alamin necəki də Bu ümmətdir, rəhm olunmuş bu ümmət, mərhum olan bu ümmət xüsusiləşmişdir səffin tarazlığı ilə, yəni səffin düzgünlüyü ilə, necəki meleklər Allah qatındadir səf düzülürlər, ona bənzidir. Sonra deyir ki, müəllif rahiməhullah və min el-hayat el-mudafe mujaddəd ila musafat bila mustanəd mənarahum min ba'd el-musallin. Lakin deyir bu sünnəyə əlavə olunan günümüzdə görürük formalar var. Yeni formalardır. Hansı ki əlavə olunub heç bir istinadı da yoxdur. Mənə rahim min ba'dil musallin. Bəzi namaz qılanlardan görürük. Men mulahihatihi men ala yaminehi ila inkana fi yaminehi saf və men ala yasarihi kana fi meysarati saf. Yəni sağdan soldan birləşməsi vəli əkəbəyni liul sikəkəbəh bəkəbə jərihi yəni məqsəd orada deyir nədir yəni topuxunu digərsinin topuxuna deyir birləşdirmək bir kəsin digər kəsə yanında durana topuxunun birləşdirməsi bu nədir deyir ki həzil heyəzəi də aləlwarid varid olan naşlara deyir bu heyət bu forma əlavə bir şeydir və bu da deyir yəni sunnanın tətbiqində deyir quluvdur deyir şişirtmədir. Əddə aşmaqdır. Və heyeyetun manqudatun bi-əmrein və bu cür nə forma deyir iki şeylədir batil sayılır. İki forma, iki şeylə batil sayılır. Birincisi ona görə ki, əl-əvval enəl-musaffa hiya mimma yəli əl-imam. Birincisi, yəni səf düzülüşü imamın arxası iləndir. Yəni mənkəne alə yəmihi əs-saff yusaff alə يساره. Yəni sağdan sola belə dolur da səflər həm. Qaldı ki, ən ma ən yuləhiqə bi qadamihi yumnə fiyəmin, əslaff, və hiya fi yəmin əs-səf. Man alə yəminihə və yalfitu qadəməhu hattə yatimə l-ilzək. Qaldı ki, yəni onun etməsi bu cür nə. Demək dedik ki, bəyyətdiyimiz kimi takvimi əs-səf, səfin düzülüşü, boşluqları doldurulması və səflərin bir-birinə nə olması tikilməsi, birləşməsi. Bu da deyir bunun deyir təhqiqi, təhqiqi, həqiqi təhqiqi, yəni sunlanın təhqiqi. Bu şeylərlə olur. Yəni boyun boyuna, çiyin çiyinə, diz-dizə, topuq-topuğa bərabər durmalıdır, paralel durmalıdır. Aydındır? Amma əngəl həkə bi qadamiki yumna qaldı ki, deyir, yəni e, ayağını deyir sıxsın başqasının ayağına, topuğunu sıxsın başqasının topuğuna. Onun ayağını qiblədən yönəldərək, necə ki bilirsiniz ki, sıxanda necə olur? Yəni topuğu topuğa birləşdirmək istəsən, yəni topuğu yandakının topuğuna birləşdirmək istəyəndə nə olur? Yəni ayaq barmaqlı, qabaq barmaqlar yoxdur ayağın barmaqları qiblədən meyl edir ortaya da, düzdür? Bu da deyir nədir? Şişirtmədir əslində. Wayl fit qadəməh hətə iytimmal ilzak nədir ki, bu birləşdirməni deyir tamamlasın deyə onu deyir qiblədən yayındırır barmaqlarını. Fə hər zəğalətun beyyun və təkəllufun zahirun. Bu da deyir açıq-aşgərdir, səfdir. O açıq-aşkar özünün deyir, yəni şiddət göstərməsidir, yükləməsidir, olmayan şeydən özünü yükləməsidir və fəhm və fəhm müstehtesun fihi guluvun fi tətbiq usunna və deyir yeni bir fəhmdir. Yeni bir, yəni hədisə yanaşma yeni üslubdur. Yəni yeni üslubla hədisə yanaşmadır, fəhmdir. Yəni olmayan bir fəhmdir, yəni alimlərin indiyə qədər gətirmədiyi bir fəhmdir və həzə ghalatun bayyinun go dir guluvun fi tətbiq usunna. Sunnanın tətbiqində də deyir guluvdur, şiddət şeydir hə daşmaqdır. Otadiq mudayeqa və iştiqal bima ləm yuşra. Vədir darlaşdırmaqdır insan üçün. İnsan üçün nədir? Darlaşdırmaqdır və şəriətdə gəlməyən bir şeylə məşğul olmaqdır. Otavsilil furuc beynil muttasaf muttasafin və həmçinin də nəticədə nəticədə. Yəni səftdə duran kəslərin arasında deyir, yəni boşluqlar yaratmasıdır. Çünki insan məşğul olur, obsunun ayağına topuğunu birləşdirməklə çiyin açılır boşluqlar yaranır. Həmçinin də bu də daha aşkar olunur insan səcdəyə gedəndə. Səcdəyə gedəndə görsən ki, nə qədər məsafədə aralanır ondan. Çünki ayağın çalışır uzatsın özünün ayağına, nəinki birləşdirsin. Arada isə boşluqlar qalır. Aydındır? Ona görə deyir ki, "O yazharu haza iza hawa al-mamum lis-sujud." Deyir, imamın arxasında duranlar deyir, səcdəyə gedəndə bu də daha aşkar bilinir. "Wa taja təşə, teşəqulu bi ba'd al-qiyam" limalئ al-farağ. Neynırbuq qiyama qalxanda tezdən səcdədən qiyama qalxanda məşğul olur neylə o boşluqları doldurmaqla. Yəni yayılır məqsəddən, yayılır xuşudan, yayılır namazdan, başlayır o boşluqları doldurmaq və həmçinin başlayır digərsinin yanında duranın topuğunu axtarmağa, ki birləşdirsin topuğunu. Utafid hmm. li-təwcih ru'usil qadəməni ilə qiblə və həmçinin də deyir, yəni bununla nəyə nail olur? pert edimiz kimi yəni ayağın barmaqlarını qiblədən yayındırmaqla məşğul olur. Wafihi mulahaqa al-musalli lil-musalli bi-makanih allazi sabaqa ilayhi wa iktita' li-mahall qadami ghayrihi bi-ghayr haqq. Və burda həmçinin deyir nə var? Bir namaz qılan digər namaz qılanın sıxışdırır məkanından, yəni durduğu məkanından sıxışdırır. Bu da deyir onun haqqına girməkdir əslində on yerinə girməkdir. Yəni görürsən ki, topaq topaq top sıxanda, ayağı qalxanda görsən ki, yerdə işmələr baş verir. Düzdür? Sonra deyir ki, "Okulla hadha tasannunun bima lem yushra." Bütün bu şeylər, yəni şəriətdə gəlməyən bir şeyi sunnə etməkdir. Bu birinci məsələ, ikinci məsələ isə ən-Nəbi sallallahu alayhi və səlləm lamma amara bil muhazat beynal malakib wal ak'ab dat emra aidən bil muhazat beyn al aenak kema fi hadis anas radiyallahu anhu yani bu birinci meseledir ki zahiri heyət zahiri forma görünür ki düz əməli deyil bunu ilə hələ onu batil sayırıq ki sunnədə belə bir şey ola bilməz insan məşğul olsun xuşunun yerinə ayaq birləşdirməsi ilə və boşluqlar yaratsın və ondan sonra da ayağa qalxanda bir obsunun yerinə girsin haqqına girsin həminçəni yəni şiddət göstərsin bu şeylərdə <coughs> Birinci batil batilliyi bu ilə sübut olunur. İkincisi olanda sübut olunur ki, Peygəmbər sallallahu əleyhi və səlləm bunu deyəndə tək ancaq topuğu deməyib ki, düzdür? Orda çiyin də olub, topuq da olub, diz də olub, olub başqa şeylərdə olub, düzdür? Necə ki, bu Enes radhiyallahu anhu-nun hədisində keçir, nəsə idi. Kullu hazin, yəni el-musaf və el-müvazena və el-musamat vasd el xəll və la yani al əmel al al izak bütün bu şeylər ki keçir orada sadalanır o hədislərdə yenə yəni, səflərin düzülüşü onun bərabər tutulması hə boşluqların doldurulması bunlar heç biri heç biri topuğu topuğa birləşdirmək anlamına gətirmir aydındır əgər belə olsaydı bu oyun da boyuna yapışardı Çin də çinə yapışardı, diz də dizə yapışardı, toxuq da topxa. Çünki bu dördü də zikr olunub hədisdə. Boyun boyuna yapışdırmaq mümkündürmü? Mümkün deyil deyir. O elzəl kul kətf bil kətf fi kull fi kull qiyam. Həmişə hər qiyamda da çin çinə birləşdirmək mümkün deyil. Yəni sən topxu topxa ayağını uzadaraq birləşdirirsənsə, çinli çinə birləşdirə bilməyəcəksən. Aydındır bu? Hər qiyamda bu alınmayacaq. Demək bu nədir? Təkəllufun zahir. Açıq-aşkar deyir, yəni olmayan şeyləni özü yükləməkdir, çətinləşdirməkdir özüncə. O elzelqu rukbə bir rukbə müstəhil. Hətta dizin dizə də birləşdirməsi mümkünsüzdür. Səftdə durub dizi dizə birləşdirə bilərsən başqasının dizinə. Yox, mümkünsüzdür deyir bu da. O elzelqu kab bil kafihi minə təəzur. Hətta deyir topuğun topuğa birləşdirməsin özü belə çətinlikdir. Yəni rahat bir şeydir ki, topuqa topuğa birləşdirmək. Adətən, yəni bunu tətbiq etmək istəyənlər ayağa ayağa birləşdirirlər, topuğu topuğa yox. Düzdür? Elə bilər ki, ayağa ayağa birləşdirməklə ona nail olur. Əslində isə o əməl etməlidir öz fəhmində topuğu topuğa birləşdirməklə. Düzdür? Aydındır bu? O nə görür deyir ki, Ya yəni, həm burada çətinlik var, həm burada deyir, yəni e Namazın əvəzinə başqa bir işlə məşğul olmaq var. Yəni xuşunun getməsi var. Bu da açıq-aşkardır, yəni bilinir. Watabeyyana an al muhazat fil arba'a və bununla bilinir ki, o hədislərdəki hardakı keçib muhazət ləfzı, yəni birləşdirmək anlamına gəldiyi. Yəni necə ki sən onu birləşdirmək başa düşmüsən muhazət sözünü, orada gəlib onun paralel aparması, birləşdirməsi gəlmir. Çünki orada çəkilir 4 dənə şey. Boyun boyun boyuna birləşmir. Çiyin bəzən birləşir, bəzən birləşmir. Rükbə, diz birləşdirmək mümkün olmur. Vədir topuq da gəh birləşdirərsən, gəh yox çətinliklə. Düzdür? Yəni bunlar hamısı eyni babdandır. Hədisdə eyni keçir. Yura bi al hassu alaiqamati saffi vəl muvazat vəl musaməta. Bütün bunlar hamısı qəsd olunan burada hədisdə keçən bu 4 dənə şey eyni babdan olan nədir? Mənası bərabər tutmaq, eyni səftdə saxlamaqdır. Aydındır? Birləşdirmək deyil məqsədi. Yəni məqsəd odur ki, dalğa yaranmasın səftdə. Məqsəd odur ki, biri qabağa, biri arxaya keçməsin. Aydındır? <coughs> yəni Peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə ki, və yaxud yəni sahabelər tətbiq edəndə boyun-boyuna cin-ciynə diz-dizə, topuq-topuğa məqsəd nədir? Buların bir-birində paralel durmasıdır. Yəni səf qaçmasın, qabağı arxaya qaçmasın və dalğa yaranmasın. Aydındır bu? Məqsəd birləşdirmək deyil burda. Və buna dəlil Yəni şəriətin məqsədi dirmo ilə hasil olur. Yoxsa ki, birləşdirməklə heç bir məqsəd nail heç bir məqsəd hasil olmur. Yəni sən ayağı, topuğu birləşdirməklə şəriətin hansı məqsədini yerin yetirirsən ki? kiəm səftə orada nə kamillik, nə tamamlıq yaranır ki. Paralel aparmaqla kamillik yaranır. Boşluqları doldurmaqla kamillik yaranır. Səfləri tikməklə, bir-birinə birləşdirməklə kamillik yaranır. Belə həmçinin Hafiz İbn Həcə rəhiməllah buyurmuşdu bu mövzuda. "Vəl murad bi təsviyatis sufuf səflərin dir birləşməyindədir məqsəd iətədəlül qaiminə fi hə ələ samtin vahid. Namazda duranların, səftdə duranların Bir səfdə dir düzülməsidir deyir. Sağa, sola, qabağa, arxaya getməməsidir deyir. O yura do bi hasadul khalali lazi fi saff. Və hutburda dir məqsəd deyir, yəni səfdə olan həmin o boşluqların doldurulmasıdır. Yəni o boşluqlar ki var, adam keçməlidir. Hə? Şeytana deyir, yol qoymun keçməyə. Hardan ki adam keçə bilər, ordan şeytan keçə bilər. Aydındır? Yəni adam keçəcəyi qədər məsafə saxlamayın. Aydındır, yenə yəni boşluqları doldurun. Yəni adamla doldurun da onu. Aydındır? Və deyir ki, "Wa hazza huwa fıkhu nususı tasviyatı sufuf." Və budur deyir. <coughs> o nasların deyir fiki. O nasların başa düşülməsi. Yəni Quran və sünnədə, sünnədə gələn nasların başa düşülməsi harda ki deyilir ki, tasviyatı sufuf, səfləri deyir bərabər saxlayın. Kənfə hədisinə Mən ibnə Bəşir radiyallahu anhu necə ki bu deyir Norman ibn Bashir radhiyallahu anhu-nun hədisində keçir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, dirki kənəbi sallallahu alayhi və səlləm yusavvina fis-sufuf. Peyğəmbər sallallahu alayhi və səlləm bizi deyir səftdə deyir düzürdü. Kəme yuqquimu al-qidha necədir? Oxu deyir. Bərabər saxlayır ox. Hə? Ox bərabər qalır. O cür nə düzürdü. Yəni sanki qabağından oxu aparsa idin bərabər olmayacaqdı, biri arxaya, biri qabağa olmayacaqdı. Sanki belə bir şey kimi izazanna en qad ehazna zalika anhu wa fakahna aqbal zati yom bi wajhi iza rajulin muntabisin bi sadrihi fa qal və bunu dizləndədəndən sonra, biləndən sonra ki, artıq bizi başa saldırdı. Bizli başa saldı, qandırdı biz, bildik biz bunu. Günlərin bir günü görür ki, bir kişi qabağa çıxıb səftdən. Və peyğəmbər sallallarına buna qəzəblənir. Yəni peyğəmbər sallalları daima bunu öyrədirdi. Sanki yəni mil qədər eyni bərabərdə saxlayırdı və günlərin bir günü görür ki, yenə də buna rəğmən bir kişi qabağa çıxıb səftdən, hə? Deyir: "Rəcül muntabiz bi sadrihi." Bir kişi qabağa çıxıb deyir. Nə deyir Peyğəmbər sallallahu əleyhi və səlləm? Deyir ki, <laughs> "Lətusavvun la sufu'fakum aw li yukhalifanna Allah bayna wujuhikum." Ya dirs səflərinizi düz tutacaqsınız, qəzəblidir. Ya da ki, Allah dir üzlərinizi dir ayıracaq. Ya da ki, Allah üzlərinizi ayıracaq, yəni qəlplərinizi ayıracaq. Bunu yəni Buxaridan başqa, yəni Cəmi'l rəvayət etmişdir. Yəni Cəmi'ə deyəndə ki, Müslim, Abu Davud və Tirmizi başqaları da rəvayət etmişdir. و لفظ هنا لأبي داود. Bu lafsə xüsus, yəni Abu Davud rəvayət etdiyi lafsdır. Wa hazza fahm sahabi radiyallahu anhu fit tasfiya. Budur sahəbinin fəhmi. Yəni səhfləri bərabər tutmaqdır. Yəni boşluqları doldurmaqda və deyir, yəni çiyni çiynə, topu topa birləşdirmək temasında da bu mövzuda. Aydındır? Yəni birləşdirmək deyəndə onlar nəyi qəsd edirlər? Yəni ilzəq deyəndə və ya ilsaq Ərəbcə yəni, bu sözlərin mənası birləşdirməkdirsə, ləf, onların buna anlamı var, yanaşması var. Yəni paralel tutmaqdır. Birləşdirmək burada yəni bərabər tutmaqdır mənası. O le haz lamma qala Buhari rahimehullah taala fi sahih, fi sahihihi və ona görə də Buhari rahimehullah öz səhihində deyəndə fəsil açır. Ba'u ilzaqil mankabi bil mankab wal qadami bil qadam fi's saf. Fəslin adı nədir? Bir kəsin digər kəsə çiyninin ilsak etməsi, birləşdirməsi. Ayağının ayağına, digərsinin ayağına birləşdirməsi, səfdə, namaz vaxtı səfdə. Fəslin adı budur. Buxarı gətirir. Və orada gətirir Qaleno Məhəmməd bəşir. Orada deyir ki, Nəmanov Məhəmməd bəşir belə deyir. Ra'eytu racul minna yalzaku ka'bihi bi ka'bi sahibih. Məndir gördüm ki, bizlərdən birimiz, yəni hər birimizdə, de, demək, qəsd odur ki, hər birimiz topuğunu digərsinin topuğuna birləşdirərdi. Mənası nədir? Qalel Hafiz ibn Hecer. İbn Hecer e, Hafiz ibn Hecer rahmehullah deyir ki, "El-muradu bi zalika el-mubalagha fi ta'dil is-saffi wa sadd khalalih." Burada deyir, yəni məqsəd mubalğadır. Mubalğa Mübələqa nədir? Şişirtmə formadır. Şişirtmə formadır. Yəni səfi o qədər düz tutardılar ki, mil kimi tutardılar ki, buna sanki birləşdirmə deyilirdi. Aydındır? boşluqlar o qədər olmazdı ki buna sanki birləşdirmə deyilirdi. Yəni iki səbəb var. Bərabər tutması, yəni mil kimi eyni getməsi, bir də ki boşluqlar o qədər boşluq yeri olmurdu ki, buna hətta birləşdirmə demək olurdu. Yəni şişirdərək. Aydındır bu? Wa'd-dəlil 'ala salamati mafhimuhu al-Hafiz min tarjimat al-Bukhari və dəlil də nədir ki, Hafiz ibn Həcər Buxorinin açdığı fəsil, fəsil qoyduğu ad, ad qoyub da fəslin adını qoyub. Bab filan filan şey, düzdür? Buxorinin qoyduğu o addan İbn Həcərin düzgün fəhm etməsinədir. Dəlil nədir? Nə məndə ibn Bəşir radiyallahu anhun dediyi sözdür. Hansı ki Buxari onu muallaq olaraq gətirir. Muallaq nədir? Muallaq hədis terminologiyasında sənədi yarımçıq olan, yəni sahabədən gələn əvvəlki olmayan, yəni Buxariyə nisbət olunmayan sənəddən gələndir. Eləb ki Buxari deməli idi ki, mən falan kəsdən eşidim, o da falan kəsdən, o da falan kəsdən gəliş çıxıb Numan ibn Beşirə, sahabiyə, oradan da Peyğəmbər sallallahu əleyhi və səlləm. Yəni sənədin əvvəli yoxdur. Buxaridən kim rəvayət edir hissəsi yoxdur. Buna deyilir muallaq hədis. Yəni na tamam sənədlidir. Buxari bunu muallaq olaraq gətirir. Abu Davud isə bunu tam gətirir öz sunanında. İbn Hüzeymə həmçinin bunu tam gətirir öz səhih kitabında. Dəraqutni Üsunanında tam gətirir. Nə deyir orada? Nəmən İbn Bəşir radiyallahu anhu, "Fəra'aytur racul yulziku mankəbəhu bi mankəbi sahibihi və rükbətuhu bi rükbəti sahibihi və ka'bəhu bi ka'bəhi." İnteha lafs Əbi Davud. Əbu Davudun ləfsində nədir? Məndir gördüm ki, bir kəs bizdən hər bir kəs, hər bir kəs. Fikir ver yanındakınə dir çiyinini, dir sıxardı, dizini sıxardı və topuğuna sıxardı. Yəni diz sıxmaq dedik ki, alınır, alınmırdı. Düzdür? Yəni mümkün deyil ki, insan səftdə çiyinin, dizin və e, topuğun eyni bərabərdə sıxsın yanına. Yəni demək ki, sıxmaq burada mənası nədir? Şişirdilmə bir formadır. Yəni o qədər sıx dururdular ki, arasından bir boşluq yaranmırdı ki, nəsə bir şeytan keçsin. Düzdür. O qədər sıx dururdular ki, o bərabərlik bərabərlik pozulmurdu. Aydındır bu? Və budur dəlilimizdir İbn Həcərin Buxariyə Buxarının yazdığı başlığa fəhminə. <coughs> Aydındır? Deməli Buxari və İbn Həcər bu məsələdə nə fəhm etmişlər? Ki burada məqsəd nədir? Bir-birinə sıxmaq, birləşdirmək deyil, yaxın tutmaq, paralel tutmaqdır. Aydındır? fə ilzəq ruq və <rükbə> bir rukbə mutəəzirun və deyir ki necəki bilərik dizin-dizə deyir sıxılması dey mümkünsüzdür fəzəha ənnəl murad və burada deyir aşkar olunur ki əl hissə ələ səddil xaləl -xal -xal və istiqamətu səf və tədilihi burada deyir həvəsləndirmə nəyədir boşluqların doldurulmasına səflərin düzgün aparılmasına yəni dalğalı olmamasına və onun bərabər tutulmasınadır lə həqiqətul ilzəq və lilsaq Yəni ilzək və ilsak lüğətdə başa düşlənin həqiqəti deyil. Yəni lüğəti mənası ilzəqin birləşdirməkdirsə, yapışdırmaqdısə, burada o qəsd olunmur. Burada qəsd olunur onun, onun. Hansı mənası? Yəni o qədər sıx, o qədər yəni boşluq vermirdi ki, bu bənzəyirdi nəyə? Yapış, yapışdırmağa. Aydındır bu? Və lehəzi qalıl Xattabi ona görə də Xattabi Rəhiməhullah nə demişdi? Fəqəmenə mə yurva ibn Abbas, ibn Abbasdan rəvayət olunan bu məna edimişdir ki, qāla rasulullah sallallahu alayhi və səlləm xiyarukum el yanukun manakebe fi salah. Sizin ən xeyrliniz namazda deyir çiyinləri ən yumşaq olanlarıdır. Yəni yumşaq buraxanlarıdır. Yəni dirəmisən, yapışmısan o bırsının çiyininə əziyyət verirsən. Ən xeyrliniz hansıdır? namazda çiyinləri ən yumşaq olanlarıdır. Aydındır? Bu nədir? Hattab ibn Rahemullah İbn Abbasdan rəvayət olunan Peyğəmbər sallallahu əleyhi və səlləm sözünə olaraq gətirir. Va qale Cəfər ibn Yahya min əhlə Məkkə və deyir ki, Cəfər ibn Yahya yəni Məkkə əhlindəndir. Deyir ki, qale Hattabi menasuhu Hattabi dediyi söz burda nədir? Məna-hu luzumu sakinə fiṣ-ṣalā və tum'āninə fih. Bunun dir mənası odur ki, namazda deyirsən, sən deyir, rahat olmalısan. Namazda sən təskinli olmalısan, rahat olmalısan. Və la yaltəfə və la hiqman kəbəhu mankəbəhu sahibi. Dir sağa sola dönəlməməlisən, axtarmamalsan, çiyinə çiyinə birləşdirməməlisən. Yəni öz çiyinini yanındakı yoldaşının çiyinə birləşdirməməlisən. Sonra zikrə vəchən axtar fi manah. Sonra digər məna digər baxımdan yəni həmin mənanı gətirir. Sonra deyir ki, müəllif rahimehullah və qale Münavi Münavi rahimehullah deyir ki, bu hədisin mənasında "Ələ yuhashu mankəbuhu mankəbə sahibihi." Yəni bunun mənası odur ki, biridir digərsinin yəni yanındakidir yoldaşını çinlidir, yəni sıx tutup sürt sürtməsin. Wala yamtan liḍḍayq al-makān alā murīd al-dukhūl fī aṣ-ṣaff li-sadd al-khalāl. Nə də ki deyir, yəni <coughs> o yüngül ki boşluq yaranır arada, kimsə girmək istəyir araya, o boşluğu doldurmaq üçün. Onun üçün maneçilik törətməsin. Yəni o qədər sıx tutub ki, sürtür çiynin çiynə, yanındakı da arxadakı o boşluğu doldura bilmir. Yəni onu məniyat törətməsini deyir. Məqsəd budur deyir. Onzuru ilə elfaz ruvad fi beyan saffi tawarruki bunun bənasını bilmək üçün, bilmək çünki ilzəq burada mənası nədir? İlzəq birləşdirmək, yapışdırmaqdır dedik. Ilsaq da eyni mənanadır, sinonimidir onun. Yəni nəyə görə biz deyirik ki, burada məna öz həqiqətində deyil. Öz lüğəti həqiqətində deyil. Məna burada şişirtmədədir. Şişirtmə mənadıdır. Birinci sübut elədik ki, Hədisdə keçir. Tək topqun topuğa birləşməsi yox. Dizin dizə də birləşməsi, bilirik ki, dizin dizə birləşdirməsi mümkünsüzdür. Bir səftdə duraraq. Düzdür? Həmçinin lüğətdə və hədislərdə bunun başqa hədislərdə də belə bu formada şişirdim, şişirdilmə formada, yəni başqa hədislər də var. Məsəl üçün deyir ki, ənzur ilə elfez ruvat fi beyan sifeti tavarruq tavarruq namazdakı bir oturuş formasıdır tavarruq forması bilirsiz də hə namazda axırıncı şey oturuş nədir axırıncı teşehhüddə oturuş nədir yəni yanın sol tərəfinin yerə toxunması sağ tərəfi isə göydə qalır da hə ayağın altından keçir <coughs> buna tavarruq deyilir düzdür yəni sol yan yerə toxunur sağ yan yerə toxunmur Düzdür. Rəvilərin deyir, yəni bu sifəti bəyan etməsinə bax bu hadisə. Deyir ki, Abu Hümeyd əs-Saədi rəziyallahu anhun hadisindən qal: "Vaqə'a 'alə maq'ati mak'adatihi." Və deyir təvarruqda deyir, Pəyğəmbər sallallahu əleyhi və səlləm nəy nadir? Oturacaq yerinə oturdu. Oturacaq yeri nədir? Yan. Yəni iki yanına içsinə də oturdu deməkdir. Lüğətdə bu belə başa düşülür ələ məqəədəti oturacağına oturdu. Oturacaq nədir? İnsanın iki tərəfi ikisidir. Yəni stulda oturanda necə oturursan ki, bir tərəfli oturursan, ikisini bir yerdə qoysan, buna deyilir oturacağı yer. Aydındır? Yəni yanı demədi də, oturacağı yeridir. Düzdür? Yəni lüğətdə bu başa düşülür ki, hər iki tərəfi ilə oturub. Aydındır? Və hāzimin bəbi ixtilak al-külli və iradə iradə al-bād. Bu deyir, yəni lüğətdə e, bu deyir bəlağətdə, bəlağət elmində belə dedik ki, o şişirtmə forması bəlağət elmindəndir. Hə? Deyəndə ki, ayağını sıxdı obrusunun ayağına, mənası elə həqiqi sıxmaq deyil. Mənası nədir? Bu bəlağətdir, şişirtmədir. Yəni ki, o qədər sıx tutdu ki, boşluq qoymadı şeytanın. Hə? Burada da deyir, mənası odur ki, <coughs> tovaruqda biz bilirik axı, ya, bir yanı ilə oturur sol duyana ilə oturur, düzdür? Demək, burada deyir, qayda nədir? Bəlağətdə keçən qayda var ərəb dilində. İтляқул кул və ирадатуль баъд. Bir şeyi bütöv deyirsən, amma məqsədin onun yarısıdır, onun bəzisidir. Aydındır? Necə ki Allah təala Quranda deyir: "Yec'əlüna əsabe'uhum fi əzənihim." Onlar deyir, barmaqlarını deyir qulaqlarına tutarlar. Eşitməsinlər, ıldırmı eşitməsinlər deyə aya keçir Quranda barmaqlarını. Meyər barmağı qulağa tutmaq olur ki, barmağın bir hissəsini tutursan, ucunu tutursan ancaq. Düzdür? Yəni barmaq bütövi işlənir ləfsdə. Amma qəsd olunan onun bir hissəsidir. Aydındır? Burda da bütövi işlənir ləfs, amma qəsd olunan onun hansısa hissəsidir. Aydındır bu? Bu bəlağətdir. Bu ərəb dilinin bəlağətindəndir. Aydındır bu? Yəni qulağı yoxsa ki, bütün barmağı salmırlar nə salılar ucunu. Ucunun da adı var ərəb dilində unmulə dilir ona. Hələ deyirlərdi ki, ənəmil də, yəni cəmdə unmulə deyirlərdi. Amma əsab deyir Allah təala, barmaqları deyir. Çünki bu bəlağətdəndir. Aydındır? Bu lüğətdə belə işlənir. Yoxsa ki qulağı tutduğu yer var ha. Barmağın o yeri var ha. Onun öz xüsusi adı var lüğətdə. Yaxşı, onun adı ola ola Allah təala niyə onu zikr eləmiş ki? Barmaq deyir. Demək, burada hansısa bir məqsəd gətirlər. Nədom məqsəd şişirtmə məqsədi aydındır? Mo bəliğə. Demək burda nədir? Fa in nohyata azaru ala mutawarriki tamakkun shaikih min qud al-ard. Və biz də bilirik ki, mümkünsüzdür ki, mutawarrik, yəni tavarruq oturuşu ilə oturan, mümkünsüzdür ki, iki yanını ikisini də yerə toxundursun. Mümkünsüzdür bu. Düzdür? Amma hədisdə nəyə keçir? Wa qa'ada ala maq'adatih ki, yəni iki yanı ilə ikisi ilə də oturmuşdu. <coughs> Deməni nədir bu? Şişərtmə formasıdır. Aydındır? Necə ki hədisin də digər ləfslərində keçir ki, qə'ada alə şikkil-il əysar. Sol tərəfindədir oturdu. Başqa ləfsdə keçir ki, əfta bi varikihil yusra ilal art. Onun deyir sol yanını deyir yerə çatdırdı deyir. Yəni oturanda, o oturuşda, tavarruk oturuşunda sol yanını yerə çatdırırdı ve başqa læfsdə keçir ki cəlsə aləşəqqihi el-aysar mutavarrika sol tərəfinin üzərində oturdu mutavarrika yəni tavarruk oturuşu ilə və lehazə fe innahu la yumkin li'aklin an yu'ta mustanbitan min lafs qada aləmak atəki halə tavarruk məşruiyyyə tamkin şekkih min el-ard və ona görə də deyir ki mümkünsüzdür ki ağl sahibinə bu hədisdən o faydaya gəlsin o nəticəyə gəlsin ki Tavarruqda, Tavarruq oturuşunda hər iki yanının ikisini də yerə çatdırması mümkünsüzdür bu. Ancaq sol tərəfi ilə oturub. Aydındır bu? Li ta'zurih li ta'zurih tib'an wa aqlan. Çünki həm ağılla da, həm təbii hali ilə də mümkünsüzdür bu. <coughs> Alınması şey deyil. Kəşən fil əlfəz muhazat əlaməta qadam sawa. Necə ki bundan qabaq götürdüyümüz səflərdə ayaqları birləşdirmək də bununla eynidir eyni götürülür. Yəni bu məna, o məna ilə ikisi də nədir? İkisi də eyni qayda ilə götürülür. Yəni şişirtmə qaydasıdır. Unzur ilə hadis fadl is-salati awwal waqtiha. Bunu bilmək üçün baxdır, yəni o hədislərə hansı ki, gəlib namazın ilk vaxtının fəziləti. Yəni namaz haçan ən əfzəldir? Girdiyi vaxtında. Düzdür? Baxdır o hədislərədir. Namaz girdiyi vaxtında ən əfzəl vaxtıdır namazın. Feynə həkəmə qale İbnə Dəqiqə Əl-Əid Rəhiməhullah təala fil İhkam nə deyir? İbnə Dəqiq Əl-Əid Rəhiməhullah İhkam adlı kitabında həmin o namazın vaxtı əfzəl vaxtını zikr edəndə nə deyir? Deyir ki, "Vələm yunqal an ehədin minhum annahu kan yushaddidu fi haza, hattə yuğa awwal takbirati fi awwal juz' minəl vaqt." Bağ gör deyir heç kəsdən indiyə qədər nəql olunmayıb ki, kimsə şiddət göstərsin. Nədə şiddət göstərsin? Namaz girən kimi təkbirə orada desin. Yəni deyəndə ki, ən əfsəl vaxtdır. Sən səbəb qazanmaq istəyirsən axı. Ən əfsəl vaxt açandır namaz girəndə. Bağ gör deyir sələfdən kimsə bu şiddəti göstərib, namaz girən kimi təkbir gətirib. Ən əfsəlin qazanım da. Çünki heç kəs elə başa düşməyib. Hamı başa düşür ki, burada şişirtmədir söhbət. Yəni bu mبالəğə deyil bu na bəlağət elmində. Aydındır bu? Və bu da yanaşmadır deyir. Sələfin deyir, yəni naslara deyir yanaşması da bu cür nədir? Bu da həmin bu gətirdiyimiz hədisdə o cümlədəndir. Yanaşması nədir? Sələfin fəhmi. Nədir bu məsələdə? Dəy demiş kimi. Aydındır? Vallahu taala alem bi ahkameh. Allah təala daha yaxşı bilir öz əhkamları və s. Yəni kifayətlenik bu mövzu ilə. Gələn dəfə başqalarını götürərik. Subhanakallahumma hamduka ashhadu an la ilaha illa anta astaghfiruka wa atubu ilayk